Həmsəlam dostlar, yenə videom xoş gəldiniz. Bu gün indiki zaman haqqında danışacağıq. Bundan sonra çalışacağam ingilis dilində qrammatika və 1-2 dənə fərqli-fərqli mövzular var ki, əvvəl mən ingilis dilində dərs deyəndə bilirdim ki, tələbələr çətinlik çəkirlər və həm də çoxlu suallar gəlir mənə hərdən, öz qohumlarımdan, dostlarımdan, ailə üzvlərimdən ə bu da indiki zamandır çünki ingilis dilində danışanda çox şeyə ilə indiki zamana deyirik. Oxuyuram, qaçıram, bilirəm və ə, bu zamanın ümumiyyətlə necə qurulur, ə, bunun haqqında danışacağıq. Nəsə çox intro vermədən ə, başlayaq. Ə, ə, deməli present nə deməkdir? İndiki in, present Əslində ingiliscədə iki də mənasıdır. Present həm hədiyyə deməkdir, həm də present indi deməkdir, hal-hazırda present. Uh, Azərbaycan dilində necə tərcümə olunur? Azərbaycan dilində bizim ir uh, ir ur ur şəkilçiləri. Yəni uh, oxuyuram, qaçır, biz bilirik, uh, onlar bilirlər. Uh, indiki zamanda, yəni hal-hazırda baş verən və indilərdə baş verən hərəkətləri başa salmaq üçün biz Azərbaycan dilində prezent indiki zaman deyilir də, bizim dildə onu istifadə edirik. Ə, bizim dildə ə, uşaqları ə, uşaqları deyəndə üzr istəyirəm, tələbələri ə, ə, çaşdıran nədir? Ə, Azərbaycan dilində ə, bir dənə indiki zaman var. Amma ingilis dilində indiki zamanın məntiqinə görə <coughs> İki yere bölünür, devam edici ve ümumi formada olan İngiliz dili, özür dilerim, indiki zaman. İmumi olan indiki zaman, present simple'dı, devam edici olan ise continuous'dı. Yani continue, devam etme, eğitme İngiliz dilinde. Bunu, yani bu 5. 6. sınıf İngiliz dili de bunu yayınlık yapabilir, simple, continuous. Ama ben bu derste, indi tam dəstlərə gələcəm ki, simple ilə continuousun fərqi nədir? Çünki bütün tələbələr həmişə, həmişə səhv eləyirlər. Simple yerinə continuous istədilər, continuous yerinə simple istədirlər. <coughs> Ümidvaram bu videodan sonra həmin o səhfləri tapa biləcəksiniz və daha yaxşı danışa biləcəksiniz. Present simple-a gəlin bir misal deyək. He goes to school. He goes to school bizim dilinə necə tərcümə olur? Ir şəkilçisi ilə o məktəbə gedir. <coughs> present continuous forması eyni eyni cümlənin present continuous forması indi sizə başa salacağam yenə. Yəqin ki bilirsiz amma yenə başa salacağam necə düzəldilir. He is going to school. Fikir versəz Azərbaycan dilində olan tərcümə ikisi də eynidir. O məktəbə gedir, o məktəbə gedir. <coughs> Və Azərbaycanlı tələbələrə çaşdıran budur. Biz ə, hər iki formada o məktəbə gedirik. Amma present simple-da olan forma, bəyəx bəyəx dediyimiz kimi, təzə bir dənə bir şey olmuşam, bunu belə maraqlı yazmağa, şey, qrafikdə göstərdilər. Ümid edirəm bunu işlədə biləcəm. Əvvəl işlədirdim, amma indi təzədən yenə işlətməyə başlamışam. Ə, present simple, ə, O məktəbə gedir deyəndə present simple məntiqi ilə biz sadəcə olaraq kiminsə məktəblə olduğunu, şagird olduğunu və ya school əvəzinə universitet və s. tələbə olduğunu ə, demək istəyirik. O məktəbə gedir biz ə, bizim deməyimizin məntiqi odur ki, ə, mənim dostum və ya mənim qardaşım məktəblidir. O məktəbə gedir. 5-ci mək sinifdə oxuyur. Ə, present continuous-da olan məntiq isə he is going to school Men kimisə hal-hazırda məktəbə getdiyindən danışıram. O məktəbə gedir. Yenə yəni, Azərbaycan dilində tərcüməsi eynidir, amma bu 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 formada mən hal-hazırda onu demək istəyirəm ki, hal-hazırda kimsə yoldadır, avtobusdadır və ya maşındadır, ayaqla gedir, hal-hazırda o məktəbəyə yola gedir. Başqa bir example. She doesn't talk much. She doesn't talk much. O çox danışmır. Bu nə deməkdir? Ümumi olaraq biz kiməsə deyirik ki, o qız she she doesn't talk much. Ümmsə ähm um, uh, shy nə idi bizim dildə? Uh, o qız çox danışmırdı, o utancaqdı, utancaqdı. Utancaq olduğu üçün çox danışmır. Adətən ümumiyyətlə o qız çox danışmır. Bunun present continuous forması nədir? She is not talking much. She is not talking much. Boy də məndiki, bu Bunun məntiqi o, o yenə yəni ondan ibarətdir ki, mən kiminsə hansı bir qızın hazırda otaqdadır, hal-hazırda hansı yerdədir, yanındadır, telefondadır deyirəm ki, she is not talking much. Çox çox danışmır. Hal-hazırda çox danışmır. Bilmirəm niyə belədir. Do they listen to music? Sual formasında. Onlar musiqiyə qulaq asırlar? Mən bunu mən soruşmuram ki, onlar bu dəqiqə mahnıa qulaq asırlar yoxsa yox. Mən ümumiyyətlə soruşuram. Mə bu ümumi sözünü ümumiyyətlə adətən a, e, qoya bilərsiniz cümlənin içinə və əgər istədiyiniz sual vermək istədiyiniz mən tikə egedən ümumiyyətlə soruşursunuzsa onu present simple istifadə etməlisiniz. Do they listen to music? Onlar musiqiyə qulaq asırlar? Yoxsa heç başqa musiqidən musiqəni fratelilə bacı maşında başqa şeylər qulaq asırlar? Podkastlar, radio falan qulaq asırlar. <laughs> um, do they listen to music? Həmin kimi formada um, present simple Mənəsinə burda nə deyir? Ümumiləşdirilmiş. Qulaq asan, qulaq asandırlar. Əh, uh, mahnıya yoxsa yox. They are having dinner. Əh, uh, onlar şam yeməyirlər, axşam yeməyi yeyirlər. Burda məntiq nədir? Burda məntiq odur ki, onlar hal-hazırda, onların əvəzinə məsələn dostlarım ola bilər, dostlarım hal-hazırda şam yeməyi ilə ə məşq edirlər deyəcəkdim. Pişəməyə yeyirlər. Axırıncı bir dənəni də sizə göstərim və bunu daha detallı göstərəcəyəm sizə. I play basketball. Bu nə deməkdir? Bu demək ki, mən basketbol oynayıram. Bu demək ki, mən basketbolçuyam. Mən basketbol oynayanam, sevirəm basketbolu. Yəni hal-hazırda mən basketbol oynamıram. Ümumiyyətlə kimlənsə söhbət edirəm. Ya yəni, I play basketball. Mən mən basketbolçuyam, xoşum gəlir basketboldan. I am playing basketball, however, uh Men basketbol oynayıram deməyə də yenə, asılıqsa presentdirində yenə eyni formadadır, amma men hal-hazırda basketbol oyunu oynadığımıdan da danışıram. Gəlin bu misalı daha detallla baxaq. Ə solda gördüyünüz oğlan əlində top var, basketbol meydançasındadır. Tutanım ona zəng gəlir. Ba adam basketbol oynuyur da. Deyilək, hey, nəyirsən, hardasan? Bu oğlan cavab verir. Hello. I can't talk. I am playing basketball. Salam, mən danışa bilmirəm. Mən basketbol oynayıram. Bu da ne demek? Mən hal-hazırda basketbol oynuyorum. Mən hazırda kortdayım. Ya bu adam oyunu yarımçıq koyup telefona cevap verdi. Düzdür. Ya buradaki indiki zaman məntiqi nədir? İndiki zaman məntiqi odur ki, mən hal-hazırda oynayıram. Ona göre I am playing basketball. Present, burada present continuous işlenir. Sağdakı iki nəfər görsüz, Postov və Biblennə söhbət edirlər, universitetdən çıxıblar. Bir obyektivdəki I play basketball, I love it. Mən basketbol oynayıram və basketbol sevənəm. Bu görsən orada I play basketball yazılıb. Amma bu bu adamlar bu dəqiqə basketbol oynamır ki, düzdür? Və onlar adətən ümumiyyətlə basketbol oynadıqlarından danışırlar, basketbol sevən olduqlarından danışırlar, basketbolçu olduqlarından danışırlar və cavab verir, "Oh, really?" I also play basketball. Oh, doğrudan. Mən də basketbol oynayıram. Yenə gördüyünüz kimi, 2 şəkil, 2 different situasiya, 2 iki, iki uh, fərqli, ıı, um, müşahidə, 2 fərqli situasiya və uh, hərəsində Hərəsinin öz mantiqi var. Yəni ingilis dilində də siz kimnəsə danışanda həm isə hə, həmişə o kontekstdə, o vəziyyətdə həmin o momentdə nə demək istəyirsizsə, o mantiqə görə present tenseiniz dəyişəcək. Ə, bunu bu niyə çətin gəlir uşaqlara deyim sizə? Çünki bunu kitabdan öyrənmək, bunu ə, bunu ə, nə bilim misal məsələ eləməklə ə, A, B, C, D, artı variantları seçməylə öyrənmək çətindir. A, niyə çətindir? Çünki siz bu vəziyyətlərdə olmalısınız ki, siz a, bu vəziyyətlərdə situasiyal ingilis dilində danışmalısınız ki, siz uja həmin o məntiqə tuta biləsiniz ki, hə mən a, nə isə davam edici olaraq elə hal hazırda olaraq elədiyim, elədiyimdə mən present continuous seçirəm. A, Yox, ümumiyyətcə danışanda present simple seçirəm. Ə, mən yəni edirəm bunu kitabdan, dəftərdən, misaldan, məsəldən. Yəni təbii ki, mən də çalışıram sizə burada kameradan öyrətdim. Amma a, bunu çoxlu danışmaq lazımdır və bu situasiyalarda olmaq lazımdır, a, ingilis dilində danışmaq lazımdır ki, siz jö öyrəşəsiniz, jö, jö, beyniniz avtomatik qoşulacaq ki, a, mən dəm edici deyirəm sizə, mən hal-hazırda işi görürəmsə, present continuous seçəcəm, yox ümumən danışıramsa present simple seçib deyəcəm. Keçək qrammatikaya, bu necə ə, işlənir? Present Simple. Present Simple çox asandır. Mən deyərdim bəki də ingilis dilinin ən ə, sadə cümlə formasıdır. Sadəcə mübtəda və xəbər, nə isə bu sözləri sevmirəm. Yəni belə mürəkkəbləşdirməyək. İşi görən kimdir? Yəni subyekt kimdir və fel nədir? Gördüyünüz üstü nədir? Sadəcə bu ikisini bir-birinə qoyursuz, yan-yan-bayan qoyursuz və cümlə düzəlir. I work You work, we work, they work. Bunların mədən mən işləyirəm. Yəni mən işləyirəm, mənim işim var. You work, sən işləyirsən. We work, they. Uh, və ümid edirəm bunu da bilirsiniz ki, um, əgər xəbər, üzr istəyirəm, mübtəda işi görən, əgər cəmdə olarsa, uh, worked work olacaq. Yəni işi görən nə deyirəm? Məsələn, um, uh, deyə bilərsiz ki, these və ya those. These nə deyir? Bunlar. eşya kimi. Those onlar. Uh, they work. İşleyirlər. Uh, eğer işi gören veya işi gören feyli icra adam veya her hansı bir şey ...tektirse... tek veya ingilis buna ne deyirlər? Singular. Burada isə nədir? Plural. Plural plural... Plur, plural olanda uh, feyli icra edilen um, feyl olduğu kim kalır? Ama feyli icra edilen tek bir adam ve tek bir şey olursa, uh, feylin arkasına S şekilçi alavrı olunur. He works, she works, it works, this works, that works, nicat works, computer works, uh, my watch works. Works iş değil, hem de o demeydi ki, fonksiyonaldı, fun iş değil. Okay. Və burada da yenə məntiq nədir? Biz hər şeyin ümumiyyətçi ümumiyyətçi danışırıq ki, hə, mənim mənim kompüterim işləyir, işlək vəziyyətdədir hal-hazırda. Uh, he works, bud məndə ki, o bu, bu dəqiqə işləməyindən danışmırıq. Ümumiyyətçi deyirik ki, hə, onun işi var, işçidir, işləyir. Present continuous yenə dediyim kimi, uh, davam edəcəyi zamanda I am to be-nin forması işlənəcək burada. Uh, to be-nin forması işlənəndən sonra burda fəelin arxasına hamımızın sevdiyi orta məktəbin qənimi ing <laughs> ing şəkilçisi I love olacaq. Niyə orta məktəbin qənimi deyirəm? Çünki tələbələr yerli yersiz ing söz okey yerli yersiz deməyim. Yəni lazımsız yerlərdə də ing işlədirlər. ing çox yerdə istifadə olunur amma present continuous da to be informası, a uh, to be plus verb plus ing. Xəttə mə fikir verməyin. Am um, gördüyünüz kimi burada nə baş verir? I am-la olur təbii ki və feili icra edənlər cəmdədir. Cəm və ya bəx dediyimiz kimi plural. Am um, Ve feyli icra edilen tek yəni yani bir adet uh, şeydirsə və veya bir nefer adandırsa bir nefer dostursa bir tane kompüter biz onda um, izden istifade edeceğiz. Yine to be, görürsünüz ki eyni struktur yine burada da qalır. To be, uh, fail, work ve ing yine de yerindədir. He, she, it, he is working, she is working, it's working. They had this, they had that. Yenə dediyim kimi, this və that-ın can forması nədir? Burada yazmışam, this və those. Okay? Bu məncə çox asandır, bunu üstə çox qalmaq istəmirəm. Uh, present simple uh, adətən bu zərfliklərlə işlənir. Usually, always, every week, twice a day. Yenə dediyim kimi, uh, ümumiləşdirilmiş şeylərdən danışırıq da biz burada. Uh, məsələn, usually ilə işlətsək, Ə um, məsələn he works he usually works. O adətən işləyir. Yəni adətən işləyir. He, he usually works. Və ya deyə bilərik ki she works twice a day. O gündə 2 dəfə işləyir. Məsələn bir dəfə səhər işdir, bir də vaxt axşam işdir, məsələn. Və gördüyünüz kimi burada yenə də hal-hazırda işlədiyindən danışmırıq. Biz danışırıq ki, ümumiyyətlə işləyir. Um, Continuous forması isə təbii ki, zərfliklər, yəni felinə vaxt icra olunur. Bu right now, hal-hazırda, currently. Bu da çox Amerika ingilis ləsinə və İngilis Britaniya ingilis ləsinə xasdır. Currently və at the moment. Bu nə deməkdir? Asənəcə uh, I am working right now. I'm working right now. Bu nə deməkdir? Mən alazırdə işləyirəm. Və ya mən bir dənə cümle yaza ki, mesela, I am recording a video. Mən present continuous işlədirəm? Çünki həqiqətən bu dəqiqə kamerayla video çəkirəm. I am recording a video. Um, Hatta bunun arkasında right now da koyabilirik. Tabii ki, I'm recording a video right now. Mən hal-hazırda video çəkirəm. Yenə yadınızda saxlayın, çox-çox xahiş eləyirəm bunları mütləq ayırdəyin. Present Simple və Present Continuous, Present Simple-da ing ştənmir, Present, present Continuous-da ing ştənir, to be-nin formasını bir yerdə. Negativləşdirəndə də ə, biz ə, do və does modal feillərindən istifadə edirik. I work Negatif formada, present simple'da biz sadece uh, onu negatifleştirme için sadece işte dediğim, do not work, I do not work, you do not work, we do not work, and they do not work. Burada um, feyli yine yani icra edən cemdirse, sen özün və ve yani... ay işlədirsənsa you işlədirsəsə mütləq olmalıdı və cəm olanda we, biz və they onlar duşdanəcəyik. I do not work və ya qısaca mənca bunun da çox adam bilir, qısaca olaraq don' apostrof at. Buğuzduram. Uh, he, she, it, yəni fəili icra edən yəni, tək adam, tək bir şey olduğunda uh, does işlədəcək does sadəcə do-nun arxasına s artırılmış bir fel kimi yadda saxlaya bilərsiniz əgər də saxlaya bilmirsinizsə amma uh, anyways he does not work she does not work it does not work və burada struktur, nə, ə, struktur nədir burada deməli do və ya does istədirik neqativləşdirmək üçün past simple-ı yanına qoyuruq not başa yox deməydi i e plus verb Fikir versəz burada s qoymuşduq. Fikir verirsiz burada. Burada s qoymuşduq. He she he works she works testik formasında. Amma a neqativ formasında biz artıq do'nun arxasına is yazdığımıza görə, do'nun arxasına is yazdığımıza görə. A o s-i burada qoymağa ehtiyac yoxdur. He does not works ehtiyac yoxdur burada. s olmayacaq. Həmişə neqativdə gördüyünüz kimi arxasında heç bir s olmayacaq. Bu da tələbələrin çox elədiyi səhflərdən biridir. Keçək təmam edici zamanın neqativ formasına. Burada burada da yenə yəni, burada təzə bir şey, heç bir modal fel falan artırmırıq. Elə təsdiq formasının qarşısına sadəcə olaraq not hissəciyinə əlavə edirik. I am not working, you are not working, we və they. Um yenə yəni, burada da fəili icra edilən mütləq və mütləq həmişə cümlənin başlamamışdan qabaq yadda saxlayın. Yəni ümumiyyətlə bilin ki, fəili icra edilən bir nəfər də, 2 nəfər də, 3 nəfər də, çünki ona görə siz are və ya is bunlardan kisindən birini seçəcəksiniz. Not working. Gördünüz ki, ing-lər yenə yerində qalır are yenə yerindədir, is yenə yerindədir. Biz sadəcə not əlavə edirik və Ve burada da olduğu kimi he, she, it is not working və Ağırıncı onu demək istəyirəm ki, eyni burada dediyimiz zaman zərflərini aşağıda da işlədə bilərik. A, məsələn, I am not working right now və ya burada mən bayaq I am recording a video yazmışdım. Burada balaca bir yerə bura not yazıb bunu a, inkarlaşdıra bilərik. A, bunun present forması necə olacaq? Present simple forması necə olacaq? I record videos. Um, uh, mesela every every week. I record videos every week. Um, uh, bunu inkarlaştıranda necə eləyəcəyik? Sadəcə olaraq bura do not əlavə olunacaq. I do not record videos every week. I do not usually record videos. I do not always record videos. Mən həmişə video çəkmirəm. dəvrim. Bəsən çəkirəm, bəsən çəkmirəm. Həqiqətən də elədir, YouTube-da axırıncı video 2018-ci ildən var. Əh. Um, uh, anyway, nə isə. Əh, ümid edirəm başa düşdüz bu strukturu, present simple və present continuous arasında olan fərq qrammatik olaraq. Qrammatik olaraq bunu əzbərləyə bilərsiniz, yadda saxlaya bilərsiniz, amma bayaq dediyim kimi ən çətin tələbələrin bu məntiqi fərqlərini ə, bilməkdir, məntiqi olaraq fərqləri ə, başa düşməkdir ki, present simple nədir, present continuous nədir. Um buunda da yenə dediyim kimi çoxlu practice eləmək lazımdır, çoxlu danışmaq lazımdır, ondan sonra uşa artıq biləcəksiniz fərqlərini də bir-birlərinin arasında. Səfəmisə yox. Bu qədər, bu qədər ə, videonun sonu. Ah, xoşunuza gəldisə video, ə, bəyənib mənə kommentdə də yaza bilərsiniz, rəylərdə suallarınızı yaza bilərsiniz. Çalışacağam sizə cavablayım. Bundan sonra da çalışacağam bəzi videolar çəkim. Bir key video ə, planı var ağlımda. İşdən falan ə, baş açıb ə, bu onların hamısını YouTube-da paylaşacağam. Çox sağ olun. Ümid edirəm xoşunuza gəldi. Gəlin videoda görüşərik.